kim ki hiylə edib özü düşəcək. Ay o etiraz eləyən, sən öləndə sənin bu auran, səni bu təfəkkürə gətirən heç nə sənin yanında olmuyor. Əvvəlfəzlən getdiyi yolu görməsən, imam səni tanıya bilməyəcəksən. Sən gəlmirsən, bir yerə çatmırsan ki, daha sənə baxanda əvvəlfəz yada düşür. Onların rənginə boyanmısan, onların iyi səndən gəlir. Yemək yeməsən uzaq başa öləcəksən, namaz qılmasan əbədi bədbəxtliyi var. Əgər sən dini dəyərləri qorumaq istəyirsənsə, sən bilməlisən ki, harda, kimin yanında, hansı mövzuda danışmalısan. Mömin aldanmaz və aldatmaz. Hələ İmam Əlinin sözüdür. Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammed və ali Muhammed. Əziz və möhtərəm izləyicilər, əziz dostlar, Allahın salamı olsun sizə. Xoş gördük bu gözəl günlərdə, mənəvi anlarda, Mövlud ərəfəsində sizi salamlayırıq. Doğru yanaşma yenə də efirdədir. Bugün digər proqramlardan daha maraqlı olacaq, ümid edirəm. Çünki bugün Mövludla bağlı 3 böyük ilahi şəxsiyyətin Mövludu ilə bağlı söhbətlər olacaq. Həzrət İmam Hüseyn əleyhissalamın, Həzrət Əbülfəzl Abbas əleyhissalamın və Həzrət İmam Səccad Zeynəl-Abidin əleyhissalamın Mövludu münasibəti ilə inşallah proqramda söhbətimiz olacaq. İlk öncə sizi təbrik edirəm və sözü verirəm ustadlar, əziz ilahiyyatçı alimlər də sizi təbrik eləsinlər. İlk öncə bizim əzizimiz Axund Azər Sani, xoş gəlmisiniz, xoş gördük sizi. Əziz ilahiyyatçı alim Seyyidimiz Mircəfər Əyyubov, Hacı Mircəfər Əyyubov, sizə salamlayırıq və dəyərlimiz Hacı Ramil Bədəlov. Xoş gördük sizi. Mən istərdim sizin təbrikinizi alam, sizin təbrikinizi eşitsinlər bizim izləyicilər. Buyurun. Buyur ağa. Salam aleyküm, mən də salamlayıram ustadları da, tamaşaçıları da, sizin həmkarlarınızı da, bu veriliş üçün zəhmət çəkən, pərdə arxasında qalan zəhmətkeş qardaşları da və əsasən də izləyiciləri. Allah mübarək eləsin bu mövlud günlərini. İmam Hüseyn əleyhissalam, Əbəlfəz əleyhissalam, bir də İmam Zeynəl-Abidin əleyhissalam. İlk növbədə istəyirəm bunun altını çizərək qeyd edeyim, təkidlə qeyd edeyim. Biz bu 3 şəxsiyyətin adını çəkidiksə, o demək deyil, üçü də bərabərdir. Həzrəti Əbbas ibn Əmiril-Müminin Babəl-Həvaic Qəmər-Munir Bəni Haşim Səqqai Kərbəla, Ələmdar Kərbəla, Babəl-Həvaic Fəqih Əhl-i Beyt Əbülfəzl Əbbas əleyhissalatu vəssalam İmam Hüseyn əleyhissalamın və İmam Zeynəl-Abidin əleyhissalamın nökəridir. Bunu bilək. Yəni, belə deyil ki, onlar da imamdılar, ağa da imam. Xeyr. Onlar Əbəlfəz əleyhissalamın şərəfi, izzəti bu iki imamın nökərçiliyini etməkdir. Bunu qeyd eləyək. Ondan sonra təbrik eləyə bilərik. İmam Hüseyn əleyhissalamını təbrik edirik, Əhl-i Beyti təbrik edirik, İmam Zaman ağanı təbrik edirik və onların sayəsində əziz müsəlmanları təbrik edirik mövlud günləri münasibəti ilə. Madam ki, mövzunu mənə verdiniz başlamağa, mən mövzunu belə başlamaq istəyirəm. Bu 3 şəxsiyyət və dini, mənəvi dəyərlərin əhəmiyyəti. Bu çox vacibdir. Bugün elə o dövrdə də, elə Kərbəla hadisəsi də ona görə baş verdi. Dini dəyərlər, mənəvi, insani dəyərlər aşılanıb, hörmətini itirib. Bu çox böyük problemdir. Əhl-i Beyt əleyhissalamın çabası, zəhməti, səyi məhz bu yönümdə olub ki, dini dəyərlər öz hörmətini geri alsın. Əli əleyhissalam ki, buyurur, bütün kainatı mənə verələr, qarışqanın ağzındakı yemi almaram. Bu, buna işarədir. Biz mənəvi dəyərləri, dini dəyərləri möhtərəm saymalıyıq, əhəmiyyətli saymalıyıq. İmam Hüseyn əleyhissalam, İmam Zeynəl-Abidin əleyhissalam, Əbülfəzl əleyhissalam Aşura hadisəsini ona görə yaratdılar ki, İmam Hüseyn ağanın sərkərdəliyi altında.
Ona görə yaratdılar ki, mənəvi dəyərlər itmişdi. Yoxsa hər şey qaydasındaydı. Namaz yerində idi, oruc yerində idi, həc yerində idi, hamı ibadətini eləyirdi, xilafət var idi, fiqh var idi, fəqih var idi, pis, yaxşı hər şey var idi. Amma mənəvi dəyərlərin ehtiramı yox idi. Çox vacib şərtdir. Bu kontekstdən baxanda, məsələn, Həzrət Əbbas əleyhissalamın həyatında bizim bilirik ki, Kərbəladan sonra ağa aktual oldu da, yəni Kərbəladan qabaqki həyatından çox məlumat yoxdur. Amma Kərbəla hadisəsində ağanın rəftarlarından, davranışlarından məntiqi şəkildə anlamadığımız bir hərəkətin, məntiqi məhz mənəvi dəyərlərə hörmətdir. Suyu alır ovcuna içmir, qaytarır. Yəni, əvvəl imam içməlidir. İmam mənim qəlbimdir. Mənim qəlbim, mənim nüvəm, mənim eynül həyatım, həyatımın özəyi, Allah ilə mənim aramdakı həyat vasitəsi su içməyibsə, mən öz ehtiyacımı ehtiyac hesab etmirəm. Yəni, o zirvədən üz aşağı biz nə qədər bacarsaq mənəvi dəyərləri hörmətə mindirməliyik. O cümlədən Həzrət Əbbas əleyhissalamın əhdə vəfalı olması məsələsi. Ki, bu şəxsiyyət o qədər vəfalı idi ki, hətta döyüşməyə də izinsiz getmirdi. Döyüşdü bu. Gedir, haqqı müdafiə eləməyə, canın qurban verməyə, döyüşsə İmam Hüseyin ağa əhsən deyəcək. Amma yox. Hətta onda da icazə almaq, onda da İmam Hüseyinə bağlılıq, onda da imamətə bağlılıq, peymana, əhdə, sazişə, müqaviləyə, ilahi beyətə vəfalı olmaq bu Əbülfəz əleyhissalamın həyatındakı ən önəmli dərslərdəndir. Əbülfəz əleyhissalam imam deyil ki, kimsə desin ki, yoxdur, o imam idi, o, biz onu bacarmarıq. Düzdür, İmam Zeynəl Abidin ağa buyurur ki, Allah həmin Əbbasa elə bir məqam verəcək qiyamət günü, bütün şəhidlər qibtə edəcəklər Əbülfəz əleyhissalamı. Amma bu o demək deyil ki, biz onu bacarmarıq. Özümüz boyda bacararıq. Özümüz boyda. Burada çox incəliklər var. Bəzən heç bir nəfərlə bir nəfər arasında əhd peyman yox deyirsən, vəfasız çıxdın. Mən sənə haçan dedim ki, sən gəl vəfalı olacam sənə. Əli əleyhissalam bir nəfər dünyanı pisləyəndə ona deyir. Deyir ki, sən niyə dünyanı etibarsız sayırsan? Nə zaman dünya ilə etibarlılıq müqaviləsi bağlamışdın? Atonun qəbrini görəndə, babun sümüklərini görəndə bilirdin də dünya etibarsızdır. Yəni, vəfasızlıqdan şikayətlənmək də bir incələnəsi, bir təhlil olunası məsələdir ki, bəzən heç ortalıqda müqavilə yoxdur, əhd peyman yoxdur, vəfa yoxdur, deyir ki, sən vəfasızlıq elədin. Biz onlardan danışmırıq. Biz danışırıq insanın mənəvi dəyərlərinə vəfalı olmaqdan. Bu barədə söhbət çoxdur. Mən bir nüansa toxunum. Əli əleyhissalam gəlir hakimiyyət. Gələn kimi istisnasız bütün valilərini işdən çıxardır. Əbu Musa Əşşərini saxlayır Küfədə ki, o malikəklər xahiş eləmişdir ki, Küfənin dəngəsi pozulardır. Və bütün əhali bilir ki, bu həna o hənadan deyil. Bu yəni başqa şey. Bu çox ciddi adamdır gəlib iş başına. Başlayırlar Həzrət Əlini qınamağa. Sən siyasətdən başın çıxmırsan. Bu nə hərəkət deyirsən? Özüvə gəl, yerivi möhkəmdə. Həzrət Əleyhisselam buyurur, xeyr. Mənəvi dəyərlər hər şeydən üstündür. Hər şeydən. Yəni, heç nəyi nəzərə almaq olmaz. Şəxsi mənafi. Qırmızı xətlərdən söhbət edir. Bəzi mənəvi dəyərlər var ki, indi hökm-ü sanəvi ilə filandan yerbəyər eləmək olar. Bəzi mənəvi dəyərlər var. Məsələn, deyir ki, məsələn, Əməviləri 2 gündə saxlamaq olmaz hakimiyyət. Valilikdə. 2-ci gün. 2 gündən sonra, yəni o demək deyildi, 2 saat saxlamaq olar. Yəni, onlar olmamalıdır ki, mənəviyyətlə daban-dabana ziddilər. Yəni, Əli əleyhissalamın döyüşündə də, həyatında da, hər şeyində əsas mənəvi dəyərlər dururdu. İmam Hüseyin əleyhissalamda əsas mənəvi dəyərlər dururdu. Əbülfəz əleyhissalamda əsas mənəvi dəyərlər. İmam Zeynəl Abidin əleyhissalam buyurur, Şimr, atam Hüseyni öldürdüyü qılıncı mənə əmanət versə, mən ona xəyanət eləmərəm. Təsəvvür edin, bu nə demək? Yəni, hətta Şimrin cinayəti də mənəvi dəyərlərə xəyanət eləməkdən aşağıda durur.
Bu qədər önəm verirdilər. Hətta belə bir söz var, gəlir deyir Əleyhissalama deyirlər ki, Muaviyə səndən daha Bəli. bacarıqlıdır. Deyir ki, Siyasi o- savadı çoxdur. Hə, deyir o hiyləgərdir. Mən də hiyləni bilirəm, amma hiyləni eləmirəm. Doğrudan da özü maraqlı mövzudur ki, O deyir ki, hədis- əgər Allahın halal haramı olmasaydı, Əbu Talib oğlundan daha səyyas adamı tapa bilməzdiniz. onda belə deyək də Əleyhissalam hədisdə var ki, deyir mömin tədbirli olar da, zirək odur ki, tədbirli olsun və hiyləni bilər. Mömin bəsirətli olar. Hətta məsələn Əbəlfəz Əleyhissalamı tərif eləyəndə imam sözlərindən biri budur ki, nafizəl bəsirət. Yəni, Bəsirətli insan idi. iti bəsirəti Hə, var. yəni haqqı batildən ayıra bilirdi, həqiqəti görə bilirdi. Çünki bəzi vaxtlar nəzər kifayət eləmir. Bəsərə biraz Quran termini ilə danışır. Yanzurun aleyk və lakin la tubsirun. Bir baxırlar, amma görmürlər sən ay Deyir, Peyğəmbər. başlarındakı göz kör deyil, Hə, sinələrindəki gözləri kördür əhsən, onların. bəli. İnsan bəsirət lazımdır, həqiqətlər. Bəsirət də bir mənası da budur, insan hadisələrə görə doğru dürüst təhlil edə bilsin. Əgər həqiqətən insan tədbirli olsa, qarşı tərəfin məkri, hiləsi özü düşəcək ora. Bir dənə ayə deyirəm sizə. Bunu Təslim təfsirinin müəllifi bir dənə mövzu açıb, Ulumul Quran adlı. Orada gətirir, deyir ki, o ayələri gətirir, o mövzuları gətirir ki, deyir, bu səmavi sözlərdə yalnız bunu o bizə deyib. O deməsəydi bilməzdik. O mənəvi, o ali sözlərdir. O Ərşi kəlamlardan. ərşi kəlamlardır. Deyir ki, Qurandakı ayə var, "Əlləməkə ma ləm takunu ta'lam, əlləməkum ma ləm takunu ta'lam." Deyir, Allah sizə öyrətdi o şeylər ki, heç vaxt əqlinizlə onları təhsil edə bilməzsiniz, öyrənə bilməzsiniz. Yığıb o mövzuları, onlar nədir ki, ərşdəndir. Biri bu ayədir. La yahiqu el-məkru seyyi illa bi əhlihi. Kim ki hiylə eləyib özü düşəcək hiləsinə. Yəni, Kim ki hiylə qurub özü düşəcək. Amma bu şərtlə ki, mömin yəni tədbirli ola, bəsirətli ola. Tədbir kafidir ki, məkrə qalib gəlsin insan. Məkirli insana qələbə çala bilsin insan. Əli Əleyhissalam da onu deyir də, deyir ki, mən deyir bilirəm, amma o da mən eləmirəm. Onda eləsə də Əli olmazdı da. Bəli. Yəni onda onu ilə bunun nə fərqi bu olardı? gün bizim bir daş tərəzimiz olmazdı ki, yaxşı nə eləmək lazım? Mənəviyyatın yükün nə Çətin tərəf sərhəddə də bu hardan idi hara da. qədərdir? Bəli. Aldanmaz, mömin aldanmaz və aldatmaz. Hələ İmam Əlinin sözüdür. Bu Hələ ikisi hədisdir. Əl-İslamın sözünün bir dənə də məsələsi var. Ha. Mömin, mən bunu işlərin birində də qeyd elədim. Elə o müəllif çox təkid edir bunun üzərində. Bəzi hissələrini biz ictimai həyatımızda unuduruq. Sərf elədiyi üçün mənfəəti nəyəsə görədir. Mömin aldanmaz bir, aldatmaz iki, heç kəsin aldanmasına imkan verməz. Bu ən çətinidir. Bu, yəni, bəzən insan maraqları toqquşur. Mən görürəm, sən aldanırsan, deyirəm, mən neyniyim, aldanmasın. Mən aldatmıram ki. Yəni ictimai bir vəzifəm də vardı ondan Bəli, sonra. yəni, biz niyə görə Quranda buyurur ki, la təlmizu ənfusə. Özünüzü sancmayın, özünüzü məsxərə qoyun. Niyə deyir bunu? Alimlər buyururlar, çünki bütün ümməti Quran-Kərim özümüz hesab edir. Siz hamınız özünüzsünüz, birsiz, vəhdət təşkil edirsiniz. Mən sənin aldanmağına imkan verirəm, siz deməli özümün aldanmağına imkan verirəm. Bəni Adəm əzayı yekdiyi gələn şey. Bu Quran hətta böyüyün deyir, sən özünsən. Məni bir pillədə qaldırdı. Bəli. Bir var ki, qardaşlı möminlər, qardaşdır, qardaşlıqda kili anlayışı vardı. O sənə canındır. Necə Əli peyğəmbərin nəfs Rəsulullahdır, canıdır. O mənada demirəm, o da zirvə sözdür. Yəni iman əhli bir yerə yetişməlidir ki, qarşı tərəfi öz canı Hətta bilməlidir. Peyğəmbərimiz üçün də deyir ki, öz canınızdan olan. Birisi gəldi. O- tövbədən sonra. O Və məxsusdur peyğəmbərə yazılan o söz. O birləri əxahum hud deyir. Bir də Qardaşı bu. həş ol. Bir də ki, Vallahi. bir o sizin hidayətinizə hərisdir. Hə, hadis. Belə həris sözünü, həris sözü yaxşı işlənmir ha. Amma doğrudan da insanın o aliliyi var. Hətta mənfi bir sözü də onun haqqında deyəndə yaxşı çıxır. O adamından asıdır da. Belə baxırsan ki, canavar yırtıcı heyvandır. Adi adama canavar desən, onun ziyanəvərliyini göstərər. Amma bir ürəkli adama canavar deyəndə desən ki, hər doğrudan da daha da igid olmağını, ürəkli olmağını göstərər. Necə ki, Qurani Kərimin
o müqəddəsliyi necədir? Deyir, Quranın yazısına dəstəmazsız əl vurmaq olmaz. Elədir? İndi gör bunun ilahi rəngi necədir ki, mən dəstəmazsız olaraq Quranda Əbu Ləhəbin adına əl çəkeyim və yaxud Fironun adına əl və yaxud orada hansısa bir, məsəl üçün, itin adı var orada, Əshab Kəhfi donuz var, şərab var filan, bu olar, ancaq onlar əl vurur. Yox, olmaz. İnsan görürsən ki, hərdən o qədər böyüyür ki, bir dənə dəryaya çevirir, hər şeyi başlayır paklaşdırmağa. Burada məsələ nədir? Elə məsələlərə toxundular ki, doğrudan da həm genişdir, əsas o mənəvi dəyərlər ki var. Bu 3 nəfərin mövlududur. Diqqət edin, bunlar 3 nəfərin bir dənə ortaq yeri Kərbəladır. İmam Hüseyn əleyhissalam Allahın vəlisidir. İmam Səccad əleyhissalam Allahın vəlisidir. Əbəlfəzl Abbası bəy ağa dedi ki, cəmaət elə bilməsinlər ki, bu kişi bunlarla bərabərdir. Yox, amma gör nə qədər izzət tapıb ki, cəmaət bunları bərabər bilir. İzzət tapmağa bax bir dənə. Nədən irəli gəlir bu? Atiullah və atiur Rasul. Əgər Allaha itaət eləmək istəyirsən, Allaha itaət elə, yolunu göstərir. Rəsula itaətlə. Həzrəti Rəsul da deyib ki, mənim canişinim filan kəsdir. O deyib, mənim canişinim filan kəsdir. Məsəl üçün, zəmanəsinin imamına xidmət edirdi Əbülfəzl Abbas. Və İmam Səccad əleyhissalam deyir ki, məqamı elə məqam olacaq qiyamətdə ki, bütün şəhidlər qibtə eləyəcək ona. Bu, onun xidmətinin keyfiyyətini göstərir. Xidmətin keyfiyyətini. İmam Hüseyn əleyhissalam ona uca bir məqam verdikcə, onu ələmdar eləyir, bayraqdar eləyir, komandir eləyir. Amma o özünü yenə də nökər bilir və deyir ki, məsəl üçün, mən heç o boyda yerin adamı deyirəm ki, İmam Hüseynə xidmət eləyim. Mən onun hələ balaları üçün su getirərəm. Bu xidmət mənə kifayətdir. Hətta o əmənnamə gələndə o nə haldan hala düşür. Əldə tutmuş ələmin maltidi şümrün sözünə. Gah gedir, gah dolanır, söylür hey öz-özünə. Necə aya baxaram bir də Hüseynin üzünə. Etdi zalim məni şərməndə-i Mövla bu gecə. O qədər ona təsir eləyir ki. Boş söhbət deyən, su içmək istəyir, sonra içmir. Nə istəmək yox. Ümumiyyətlə suya gedmişdi ki, suyu ora aparsın. Özü içməsin. Xeyməyə var, özü içməyə getməmişdi ki. Yəni, burada o mən deyilən bir şey yoxa çıxır. Bəzi adamlar da səhv salırlar, hələ bilirlər ki, bu iki qardaşın bir-birinə qardaşlıq məhəbbətidir. Bu deyil məsələ. Bu birbaşa Allah höccətinə xidmət eləməkdir. Allahın höccətinə xidmət etmək, Allaha ibadət etmək deməkdir. Çünki bütün məsələlərimiz bunun üstündəydi də. Ta ibtidai bəşəriyyətdən iblis Allaha səcdə eləyirdi, ibadət eləyirdi, amma Allahın höccətini qəbul eləmədi. Halbuki Allah demişdi ona səcdə elə. Bu incəliklər var, bu incəlikləri tutmaq lazımdır ki, niyə görə insan Allah höccətinə qarşı, yəni bu cür nə rəftar edir? Çünki insan üçün adiləşir insan. Biz uzaqdan baxanda, keçmiş o neçə əsrə baxanda görürük ki, bu olub keçib bizi üçün indi imam deyəndə bir qəribə bir şey, təəssürat yaranır da. Amma imamın zamanəsində yaşayanlar imamı adi bir şəxs kimi görürdülər. İnsan gördüyü şeydə adiləşir onun üçün. Amma Allah Teala deyir ki, hər o xırda bir şey var, adi baxırsınız, onun altında hikmətlər var. Biz hələ bilmirik ki, imamın zamanəsində yaşasaydıq bizim imama qarşı baxışımız necə olardı.
Amma Allah deyir ki, insan ucaldıqca, Allah qatında ucaldıqca, biraz da insanların arasına qatışır. O deyirsən, o biri peyğəmbərləri deyir, qardaş, bunlar deyir, canından. O daha da çox, o risalətlə imamətin fərqi məsələsi var. Ha? Bir var, yuxarıda dayanmısan, risalət daşıyırsan, ancaq əmr verirsən. Bir də var ki, imamsan, o haqqı götürmüsən, insanlara qarışmısan. Necə ki, Peyğəmbərimiz bir meclisdə olardı, onu tanıyan olmasaydı, bilməzdi ki, Peyğəmbər hansıdır burada. Qarışırdı cəmaata. Məsələ budur. İnsan ucaldıqca aşağıdakılara qarışır. Daha da, yəni, xidmətin lap aşağısını eləyir. Bunu sadəcə olaraq tutmaq lazımdır ki, bu incəliyi, ki, Əbülfəzl Abbasın o cürünə böyüməyi bunlara bu şəkildə xidmət eləməyindən irəli gəlir. Hər bir insan bəşəriyyətə, insanlara, insanlığa nə qədər ixlasla xidmət eləsə, vələ Allaha ibadət eləmiş olur. Və bu cür insanları da Allah Teala izzətli qərar verir. Əbülfəzl Abbası salıb İmam Hüseyn əleyhissalamla İmam Səccadın arasında hələ bir günən ki, o bir dənə qətrə gəlir, dəryaya düşür, çevrilir oraya dərya. Yəni, bu boyda şans var, bu boyda imkan var. Bizim ümumiyyətlə əqidəmiz bundan ibarətdir ki, yaxşılarla bir yerdə olaq. Kunu ma'as-sadiqin. Bəli. Yaxşılarla bir yerdə ola bilər, biz tam yaxşı deyilik. Ola bilər, yox, ümumiyyətlə, kim o söz var, dörddörtlük adamdır ki. Amma yaxşılarla bir yerdə olmaq, onların sayəsində görürsən ki, gəlirsən o düzgün yola, o axara düşüb gedirsən. Bütün bunların hamısı bizi çağırır o şeyə ki, o mənəvi dəyərlər var. Onları ali tutqunla, uca tutqunla, onları boş bilmə, elə-belə bilmə. Necə ki, çox böyük insanları Allah Teala adi bir insan həyatı yaşatdırdı, adi insan. O boyda kişi şaqqul qəmər elədi. Dedilər ki, sehirbazlıq eləyirsən. Hələ təzə-təzə idi. O zaman ki, gəldi, Məkkə fəth oldu, Peyğəmbər lider oldu. Oğlu İbrahim 5 yaşında dünyasını, ya 4 yaşında dünyasını dəyişəndə günəşin üzü tutuldu. Aləm döydü bir-birinə ki, Peyğəmbərimizin övladı dünyasını dəyişib, ona görə günəşin üzü tutulur. Peyğəmbərimiz dedi, yox, onun bu ilə heç bir əlaqəsi yoxdur. Halbuki möcüzə göstərir vaxtı ikən, ancaq hələ o şeyi hələ almayıb da, onu qəbul eləmirlər. Bir nöqtəyə gəlirik, yaxşı gətirdi Axund əslində. Seyid ağa deyir ki, mənəvi dəyərlərini ali tutmaq. Oradan gəldi bu mövzuya ki, ona görə hilə-kələk eləmək olmaz da. Hacı da Axund da gətirir misalı ki, çox maraqlıdır da. Məsələn, adam deyər ki, hələ ay mənə görə tutuldu. Yox, yox, o bunun dəxli yoxdur buna. Bunun buna dəxli yoxdur. Həm Peyğəmbərin o əzəməti, səmimiyyəti. Həqiqəti olduğu kimi desən, həqiqəti olduğu kimi çatdırsan, o gecə tezi var, o parlayacaq, o özünü göstərəcək. Yalandan bunu bəzəməklə, ümumiyyətlə, din belə bir mövzudur ki, əlavə nəsə qatsın, haçansa bu qaynadıb çıxartacaq, üzü atacaq onu. Qəşəng. Allah Teala çünki dinini elə göndərib ki, o necə ki, insanı yaradanda bir immunitet yaradıb insan üçün ki, kənar şeyləri özündən dəf eləyir. Dinimizdə də var bu. Sadəcə olaraq düzgün baxış, həkimanə baxış lazımdır. Əsas odur, həkimanə baxış. Əlin Əsəlam bir sözü var. Deyir ki, bir divarda bir daş qəsbi olsa, qəsbi yəni nə? Kiminsə gəlib daşını götürmüsən, özün üçün bir dənə hasar tikirsən. O deyir, divar çökməyə məhkumdur. İndi bu geniş anlamda. Yəni, haqq binasını bir batil kərpiz qoysun, o neyəcək? O laxladacaq ümumiyyətlə, binanı da laxladacaq. Ona görə o düzlük və dürüstlük yalanla, hilə ilə, kələ ilə
yol bir həddə qədər gedilər, amma bir həddən sonra nə olar? O hər şey aşkar. Ona görə əleyhissalam məsələn imamətimiz o şeyləri eləmir də. Ya məsələn yadıma nə düşdü? Gəldi yenə Kərbəlaya. Əleyhissalam Sıffeyində suyun qabağını kəsdilər. Dedi biz kəsməyəcəyik. Aldılar amma verin dedi. Ya İmam Hüseyn əleyhissalam gəldi hürlə qoşununa çatanda suyu verdi. Hətta heyvanlarına belə verdi. Hətta İmam Hüseyn əli ilə bəzilərinə belə su verdi, içdi. O mənə pislik elədi, mən ona yaxşılıq elədim. Gözəl. Bir də var öz qoşunundan ona görə düşmən olurlar ona. Ki sən niyə su verirsən ona? O dəhşətliyi, məzlumiyyətin o böyüklüyü deyə bu. İnsan nə boyda məzlum olar? Bu Əhl-i-Beyt əleyhissalamın dəyərlərə qiymət vermək baxımından bir məsələsi də var. Psixologiyada deyilir ki, afərin almayan uğurlu adama ləzzət eləmir. Yəni, heç kəs sağ ol demirsə, maraqlıdır ki, Kərbəla hadisəsində heç kəs onlara sağ ol demirdi. Amma əksini danışır. Amma bunlar elə bir yerə çatmışdılar ki, heç istəmirdilər sağ ollarını. Yəni, biz Aşura hadisəsini... Əbrar. Bəli, Aşura hadisəsini biz nəzərdə tutsaq ki, bütün İslam xilafəti onların əleyhinədir. Hətta tarixin bu günündə də qınayırlar. Hətta o günkü sahabələr də Onlar imamın əleyhinə qabağına idi. keçib Bəli. tövsiyə edirdilər ki, Bəli. eləmə belə, hara getsən özü Tövsiyə edirlər, deyirsiniz ha. Görsən, axund demişkən məzlumiyyətə bax, imama tövsiyə eləyərlər, ümumiyyətlə belə eləmək. Budur da. Hətta biz tarixdə rast gəlirik. Dəhşətdir. Muğeyrə əleyhissalama dedi ki, Muaviyyəni işdən çıxartma və eyni sözü İbn Abbas da dedi. Ya məsələn, bəzən görürük ki, imamətin isməti, məsumluğu o qədər sual altındadır ki, hətta imamətin, belə deyək də, əynində kəfən olan nökərləri belə bəzən imaməti başa düşmürlər. Biz qiyamət günü Cənab-ı Malikəşlərin atılan dırnağı olmayacaq. Amma o belə gəldi, dedi ki, ya Əmir əl-Möminin, Əbu Musa Əşşərini çıxartmışdı. O qədər xahiş minnət elədi ki, axırağa. Yəni, bu məsələ ki, mənəvi dəyərlər, imamət mənəvi dəyərdir, imamət şəxs deyil ki. Bəli. Əli əleyhissalam niyə hakimiyyəti qəbul eləmirdi? Xilafəti niyə qəbul eləmirdi? Çünki Əli əleyhissalama, bəzilər deyir ki, bəs deyirsiniz onun haqqını niyə qəbul eləmirdi? Çünki Əli əleyhissalama haqqını vermirdilər. Dedilər, gəl bizim siyasi oyunlarımızı davam elə. İmaməti qəbul eləmirdilər, amma onu imam təyin edirdilər. Yəni, imam istəmirdilər. Onlar idarə etməyə adam o axtarırlar. sistemin davamını istəyirdilər. Əleyhissalam istəmirdi, məcbur oldu qəbul eləsin. Ya, axund dedi, Əbəlfəz əleyhissalatu vəssalamın amannamə məsələsi. Baxın, düşmən sizcə Şimir bilmirdi, ya Ömər Səd bilmirdi ki, Əbəlfəz əleyhissalam qəbul eləməyəcək. Sadəcə, onlar hətta bu 72 nəfərin, 30 min nəfərin qarşısında qalmış bu məzlum döyüşkən 72 nəfərin çox vicdansız dünyada yaşayırıq. 300 Spartalı söhbəti var. Bunlar qəhrəmanlar. 72 nəfər, 30 min nəfərə qarşı canı dildən döyüşdü. Mənəvi dəyərə görə. Bu 72 nəfəri onsuz da məğlub edəcəklər fiziki baxımdan. Öldürəcəklər, əsir aparacaqlar. Mənəvi sındırmaq istəyir. Mənəvi sındırmaq istəyir. Əmannamə nə deməkdir? İmam Həsən əleyhissalamın hadisəsindən bir 10 il, ya neçə il keçib də ki, İmam Həsən əleyhissalamın əmisi oğlu Ubeydullah ibn Əbbasa əmannamə gəldi, səhv eləmirəm 1 milyona satıldı Muaviyyəyə tərəf. Halbuki onun oğlunu da Muaviyyə şəhid eləmişdi. Şəhid atası. O travmanı, o zədəni qopartmaq istədilər, o yaranı qopartmaq istədilər. Əbəlfəz əleyhissalama amannamə gəldi. O ki, o axund şeirdə dedi ki, mən necə Hüseynin üzünə baxaram, ona işarədir ki, İmam Hüseyin bilir, mən qəbul edən deyiləm. Amma mənə bunu göndərməklə tənə vururlar ki, sən zəif bənsən də, sənə tamahımız var. Səni keçəcə bilir. Bu ölümcül acı idi.
Amma bu ölümcül acıya rəğmən Əbülfəz əleyhissalam görür İmam Hüseyn İslam icazə vermir, yenə döyüşə. Yəni ən sonda gedir. Onların emosiyası məntiqinə tabe idi, ağlına tabe idi, konkret. Onların ağlı da imam idi, Bəli. məsum imam idi. Başqası olsaydı bunu bir fürsət bilərdi də minnət üçün də. Yəni görürsən bax mənə dəvət ediblər, amma məni öldürmürlər. Amma mən sənin yanındayam. İndi təbii ki, bunların şəhərinə yaraşmır da, uyğun deyil. Amma adi insanlardan bu gözlənilir də. Bunlardan ümumiyyətlə də bunu düşünmək Ümumiyyətlə olmaz. Kərbalda görünən budur ki, İmam Hüseynə Anbağın yaxınlaşdığı daha çox kiçikliklərini iqrar edirdilər, daha çox belə deyək də özlərinin Ümumiyyətlə hələ huzurunda o az kiçiklik görürlər. idi ki, onları İmam Hüseynə Evet. yaxınlaşdırırdı. Məsələn, Həbibin sözü var, deyir, İmam Hüseyn çıxır qarşılayanda deyir ki, bəs bacım Zeynəb sənin gəliş və Salam sevindir, göndərirdi. salam dedi. Dedi necə? Dedi bacım Zeynəb, dedi mənim adımı çəkdi. O boyda kişi də yəni. Bəsdir bunun. Dedi hə, Bəsdir bunun. adımı çəkdi. Dedi Allah. dizlərini qoydu o boyda kişiyə, torpağı yerdə götür tökdü başına ki. Allah. Dedi sən hara, Zeynəb hara? Maraqlıdır ki, Seyid Hacı bu Həbibin də qəbrini ayrıcadır ya, yəni. Şəhidlər bir yerdə Həbib Həbib sahabədir həm də. xüsusidir. Həm Həbibin sahabədir, qəbri. Peyğəmbər sahabəsi. Yəni Həbibin bu Əbəlfəz əleyhissalamın da bir qəbri üstündə ayrıdır da, hamını gedənlər görüb eləyib, ayrıca ayrıblar. Məsələn, Babul Hüseyn kimi böyük şəxsiyyətlər, məta uləmadan bunu eşitmişəm, alimlərdən daha doğrusu ki, yəni İmam Əbəlfəzlə qeyblər Hüseyn qapısına. Əbəlfəzin ləqəbi də elə Babul Hüseyndir. Bəli. Hüseyn qapısıdır. Maraqlı da, yəni deməli Hüseynin qapısı Əbəlfəz, necə peyğəmbər qapısı Əli idi, Hüseyn qapısı da Əbəlfəz. O necə onun qəbri də belə deyirdi, o tam biraz fərqli kənarda. Həbibin də biraz Hacı üzüm bir ayrıca. haşiyə çıxım sözünüzü kəsirim. Axın burada bir zövqü bir şey çıxır da ortalığa. Əbülfəz sən əleyhissalam şimdi- Babul Hüseyndirsə, o tərəfdən də Babul Həvaizdir. Deməli Həvaiz İmam Hüseyndir. Bizim hacətimizə ehtiyacımız kimdir? Hüseyndir, qapısı da Əbəlfəzdir. Hə. Bizim Hüseynə ehtiyacımız var ki, Əbəlfəz qapısından keçək. Hacı yadınıza gəlir, Eşq Kərvanı verilişində bir qonağımız var idi. Narahat idi. Verişdən öncə söhbət oldu. Narahat idi ki, deyir mən Kərbalaya ziyarətə getmişdim, amma çox narahatam bir məsələyə görə. İndi təbii ki, dindar deyil də, o qədər də məlumatı yoxdur. Deyir mən birinci Əbəlfəz ağanı ziyarət eləmişdim, sonra İmam Hüseynə. Bu məni narahat edir də. Yadınıza gəlir. Kəlmat işte. Yəni belə bir şey. Halbuki qaydası budur ya, elə onun doğrunu eləyib. Amma narahat idi ki, birdən səhv eləyərəm. Bu da bir gözəl bir məsələ idi. Əbəlfəzlin getdiyi yolu görməsən, İmam Hüseyni tanıya bilməyəcəksən. Bizlərdə görürsən, sevgi bir başqa cür olur da. Yəni düzgün olmur. O ağıllı adamlar. Nəticədə qəbul eləyirlər ki, bu əqli küll var da, yəni ona qovuşmaq lazımdır. Ona özünü çatdırmalısan. Və Allah Teala da burada vasitələr, yollar qoyub bunun üçün. Onlara xidmət eləməklə, onların əqidəsini yaşatmaqla, onların yolunda nəsə xırda bir iş görməklə. Özdə Allah nə boyda mükafat verir. Bir ömür Əhl-i Beyt qapısında nökərçilik eləyən bir alimdir, görürsən, gəlir, Allah bir dənə izzət verir ona ki, bu izzəti niyə verir? Hələ o Əhl-i Beyt qapısında nökərçiliyin. Məsələn, Şeyx Mufidin qəbri İmam Musa Kazımın düz hərəminin yaxınlığındadır, İmam Cavadın. O cürünə də. Həm də onların özlərinin də hər birinin o gedişatı xırda-xırda izlənməlidir və təhlil olunmalıdır. Adi hələ İmam Səccad əleyhissalamın Kufədəki söhbəti hara, Şamdakı söhbəti hara. O tamam başqa mövzudur. Orada Əli əleyhissalamı tanıyırlar Kufə cəmaatı. Orada Əlidən danışır. Amma Şamda Peyğəmbərdən danışır. Çünki bir ömür Şamat Əli əleyhissalamın tanımayıblar, tanımaq da istəməyiblər. Osmanilər idilər. Orada Əli əleyhissalamdan danışmırdı. Orada danışırdı, mən Məkkənin oğluyam, mən Minanın oğluyam, mən filan, mən Rəsulullahın oğluyam filan. Bu formada. Yəni, bunların özü də bizə bir dənə mesajdır ki, əgər sən
dini dəyərləri qorumaq istəyirsənsə, sən bilməlisən ki, harda, kimin yanında, hansı mövzuda danışmalısan. Gedərsən elə bir yerdə, elə mövzunu danışarsan ki, o mövzunu da hörmətsiz eləyərsən, özünü də hörmətsiz eləyərsən. Bu bayaqki söhbətəyə mömin gərək ayıq-sayıq olsun da, bilsin ki, harda hansı sözü işlətmək lazımdır. O bizlərdə bir söz var ki, filankəs sadəlöv adamdır. Din sadəlöv adamı qəbul eləmir. Və imamların qatilləri hamısı o cür o mərifəti olmayan, dildə o sadəlöv möminlərin uzbatından oldu. Mömin ayıq olmalıdır. Mömin o incəlikləri araşdırmalıdır. Ağıl sahiblərlə məsləhətləşməlidir. Buyuraq. Allah razı olsun. Bir məsələni də mən qeyd etmək istəyirəm. Həzrət Əbbas əleyhissalam haqqında Hacı Rami dedi ki, Nafizül Bəsirə, İmam Sadiq əleyhissalam buyurur, iti bəsirəti var idi. İmamın məsumluğu, İmamın Əbülfüz əleyhissalama və digərlərinə mənəvi hakimiyyəti məsələsini legitimləşdirmək, möhkəmləndirmək çox vacib şərtdir. Yəni, axın deyən kimi, biz imamın ağlına qovuşanda mötəbər ağla çatırıq. Bir insan çox lovğa və eqaist olmalıdır, öz ağlını mötəbər ağıl hesab eləsin. Gərək o mötəbər ağlın məhəki olsun, tərəzisi olsun. O da Əhl-i Beyt əleyhissalamın ismətidir. Əbülfəz əleyhissalamın həyatına baxın, hətta Əli əleyhissalamın səhabələr arasında bəlkə nadir olan adamların xasiyyəti var Əbülfəz əleyhissalamda imamətə görə, imamətə tabiçiliyə görə. Addım-addım nə varsa odur. Bu çox mühüm məsələdir. Bugün biz çox hadisələrdə özümüzü imamlardan ağılda hesab edirik. Nəzəriyyədə yox, əməldə görürsən ki, özümüzü onlardan ağılda hesab edirik. Onların qoyduğu yol, İmam Hüseyin Əsələm buyurur, inni la uhibbus səlah. Şübhəsiz, mən namazı sevirəm. Birisi sevmirik, məsuliyyət olduğu üçün qılırıq. Və namazı sevmək həddinə çatmamağımız bizi narahat da eləmir. Yəni, bunun əstəğfirullah mənası budur ki, ya İmam Hüseyin, biz artıq uzun müddətdir bu dünyada yaşayırıq, biz elə bildik ki, biz səndən daha yaxşı başa düşürük. Yəni, namazı sevmək vacib şərt deyil. Ümumiyyətlə, bu mövzular dalbadal gəlir. Ümumiyyətlə, bu mövzuda aktuallaşmalıdır ki, denilən elm praktikada özünü göstərmirsə, dəyər olmaz. Elm tətbiq olunmursa, onun dəyəri yoxdur ya da azdır, cılız dəyəri var. O alimə alim kimi baxan yoxdur. Fikir verirsiniz, cəmiyyətdə çox aktual olmayan elmlərin alimlərinə, professorlarına hörmət edən yoxdur. Niyə? Nə olub ki, güya ki, məsələn, nə edəcəksən? Coğrafiya şünasından nə olacaq? Din də belədir. Din tətbiq edilməyincə, nəzəriyyə səviyyəsində qaldıqca həm yorucu olur, həm adamda ruh düşkünlüyü yaradır. Çünki, məsələn, bir məsələni deyim sizə. Bu üç böyük şəxsiyyətdən biri İmam Zeynəl Abidin əleyhissalamdır da. Əsas onun yazıları səhifə-i səccadiyyədir, dualardır bizə. Onu qoymayıb, ağanı qoymayıblar. Hətta məsciddə çıxış eləsin. Ona görə məcbur olub sözlərini dua vasitəsilə deyib. O qədər önəm verir dualara. Onun dualarına baxırsan, məsələn, məşhur dua ki var, çox tövsiyə də olunur alimlər tərəfindən oxunmaz. Səhifə Səccadənin 7-ci duası. Ya mən tuhəllu bihi və qədül məkarih. Ey, xoşa gəlməz hadisələrin düyününün açılması əlində olan Allah. Orada elə gözəl dualar var, deyir ki, ilahi, mənim istəklərimi verməklə mənə edəcəyin o icabətin şirinliyini mənə daddır. Dualar edir, mən layiq deyiləm, amma sən mənə kömək et. Sual. Nə qədər mənim və milyonlarla mənim kimisinin duası qəbul olunmur? Olunmur qəbul. Yaxşı, bizə niyə deyilir dua elə? Biz bunun üzərindən niyə keçirik?
dinimizdə axı bizim. İmam Zeynalabdin Əsələm bizi yönləndirir dua eləməyə. Bizim duamız qəbul olunmur. Və biz narahat deyilik məsələnin həll olunmamasından. Halbuki bizim duamız dua statusu alsa, mümkün deyil Allah qəbul eləməsin. Udu'uni əstəcib ləkum buyurub Quran-ı Kərimdə, Qafir surəsində. İstəyin verim. Biz istəyirik ki, vermir. Nədir müşkülümüz? Problemimiz nədir? Estağfurullah, Allahdadır problem ya bizdə? Təbii ki, bizdədir. Biz o duanı yetərincə statusa malik etmirik. Yetərincə lazımı mövqeyə çatdırmırıq. Bizim dualarımızda bir müşkül var, bir problem var. Əvvəla, biz dualarda mərifətimizi çox az mərifətə qaneyik, az idraşa qaneyik. Biz elə bildik ki, dua hacət istəməkdir. Yalnız. Bu deyil. Dua birinci növbədə ibadətdir. Dua eləyirsən, savab qazanırsan. Bu bir. Yəni, istənilən halda qazanırsan. İkincisi, dua insanın, bəndənin, Allah Taala'nın gördüyü istiqamətdə tərbiyəsi üçün verilən azətlərə aiddir. Mən dua eləyirəm, ilahi mənə filan şey ver və şuur altında da budur ki, filan şey versə mənə 15 dən günah eləyəcəm. Sonra da Allahdan narazılıq edirəm, ilahi niyə vermirsən bunu mənə? Üçüncüsü, dua eləmək özü Allahla yaxınlaşmaqdır ki, Allah məsləhət bildiyini bizə versin. Aşura günü Kərbəlada İmam Hüseyin ağa nə qədər dua eləyir? Nə qədər dua eləyir? Amma zahirən bir çoxları qəbul olunmur. Əlbəttə İmam Hüseyin ağa bilir nə istəyir, Allah da ona verir lazım olan şeyi. Nəhayət dördüncü məsələ. Biz dua edərkən çox təəssüf. Mən bunu çox belə ürək yanısını deyirəm. Həm öz həyatımda, təfəkkürümdən başqalarında. Biz dua edən zaman adətən axirəti aləm hesab etmirik. Bizim dua edərkən şuuraltımız budur ki, bu dünyada nə verdin, o bir tərəf istəmirəm. Nəqdi qoyub nişiyə qaçmır. Yəni, o bir tərəfə heç rəsmiyyət qail deyiləm ki, halbuki Allah buyurur, sənin bu əhəmiyyət verdiyin, uğrunda intihar etdiyin bir əmtəyə daxil. Əslində belə dəqiq baxsaq, nəqd oradır, yəni istəyir. Nəqd oradır. Əmir İmam Hüseyin sözü var, deyir ki, kənət dünya ləm yakun, kənəl axirə ləm təzəl. Dünya elə biləç yox odur, axirətdə həmişə var. Hətta Allah Teala Quranda o İmam Hüseyin ümumiyyətlə imamlardan kəlam var da, buyurur ki, biz nə desək, soruşun hansı ayəyə əsaslanırıq. Təəssüf soruşmurdular da, çox az hallarda soruşublar. Və o soruşulan məqamlarda da imamlar elə cavablar veriblər. İndi biz oxuyuruq, adam heyran qalır ki, necə ayədən çıxarıb bunu dəqiqliyinə. İmam Hüseyin ağanın hacı deyən sözü və innəd darəl axirə ləhiyyəl həyəvan. Allah Teala buyurur, ümumiyyətlə dirilik burada yoxdur. Dirilik axirətdədir. Bəzən belə danışanda qəribə insanlar çıxır ortalığa ki, bunlar tərk-ü dünya, ay qardaş, ki biz reallıqdan danışırıq, bizim reallığımız budur. Ay o etiraz eləyən, sən öləndə sənin bu auran, səni bu təfəkkürə gətirən heç nə sənin yanında olmayacaq. Bəs ki, hicranındadır xasiyyəti, qəti həyat. Ol həyat əhlinə heyranəm ki, hicranındadır. Deməli, bir mənəvi dəyərlərin ali tutulması bu mövzuya toxundunuz. Çox vacibdir bu. Buna özdə defisitdir bugün dünyamızda. Yəni mən asanlıqla sənin verdiyin sözdən qaçıram. Heç olmasa özümün öz gözümdən düşməyim də məni narahat eləmir. Ki, necə şəxsiyyətəm mən? Və biz bunu Əbəlfəz əleyhissalamın simasında tapırıq. Nöqtəsinə vergülünə qədər. Deyir, in qətə'tumu ən yəmini, inni uxamə ən dini. Əgər sağ qolumu da kessiniz, mən dinimi qoruyacağam, o mənəvi dəyərləri qoruyacağam. Yəni, əsas qol deyil, sağlamlıq deyil, əsas dindir, dəyanətdir. Əleyhissalam demək, din bəzilərinin ağzında deyil, bir saqqız kimi deyil, laqləqədir. İmam Hüseyin ağa da onu Kərbəla edən. Bunlar mən icazə verirsinizsə Əbəlfəz əleyhissalamın İmam Sadiqlə İmam Zaman əleyhissalamın Əbəlfəz ağa haqqında ziyarətnaməsindən 2 dənə cümlə oxuyun ki, mövzuyla da əlaqəlidir. Buyur.
Buyurur, birici belə başlayır. İmam Sadiq əleyhissalam gəldi Əbəlfəzi ziyarət eləməyə. İnkəbbə alə qəbrihi. Özünü atdı o qəbrin üstünə. İnkəbbə alə qəbrihi. Dedi, əşhədu lək. Mən şəhadət verirəm. İmam şəhadət verir. İt-təslimi və təsdiqi və l-vəfa və n-nəsihə li xələfin nəbi. Mən şəhadət verirəm ki, sən təslim oldun. Yəni Vallahi. imamın isməti. Hə, sən təsdiq elədin imamı, sən vəfalı oldun ona və sən onun yolunda nə gəldisə, nə bacardınsa etdin. Bu İmam Sadiqin sözü. İmam Zaman Əleyhisselam belə buyurur. Əssəlamu alə Əbülfəzl Əbbas ibn Əmirəl Müminin. Əli balası Abbasa salam olsun. Amin. Sonra deyir, Üzr Əl-Müva... istəyirəm, bu söz var ha, ki, bütün ziyarətnamələrdə var. Əssalamu aleyke ya ibn Əmiril Müminin, ya ibn Rəsulullah, ya ibn Adəm, ya ibn İbrahim, ya ibn Xədicə. Bunlar o Nuh əleyhissalamın hadisəsinə işarədir ha. İnnəhu əməlun qeyru salih. Sənin övladın deyil bu, sənin əqidədə deyil. Bu ziyarətnamələrdə, yəni bunlar onların bütün mənalarda balalarıdır. Dəyanətdə də. Bəli, bəli. Buyurur ki, Əl-Muvasi əxax binəfsih canını qurban elədi Hüseynə. İmam Hüseynə belə bir sözü vardı. Binəfsə ənt Əbbas. Mənim canım sənə fəda. Vəhdət təşkil etmişdir. Yəni o söz ki var, Hüseynun minni və ənə min Hüseyn. Peyğəmbər Hüseyn məndən, mən Hüseyndənəm. Bu söz elə belə söz deyil. Bu sözü oxşar söz. Həm Əbu duada... Hafidaha. Onlar hamısı eyni sözdür. Atası Qurban Zəhraya. Hamısı gəldi. Bunların hamısı bir dənə, hələ bir qarmoniya təşkil edir ki, bunlar hamısının bir-biri ilə bağlılıqları var. Yəni, ora çatıb ki, İmam Hüseyin ağa desin. Çünki o Əbəlfəz əleyhissalamın artıq şəxsi ambisiyası marağı yoxdur ki, İmam Hüseyin ağa ona qurban olmağa narahat olsun ki, birdən nəsə nəfsani bir şey olur. Yoxdur bir şey ortalıqda. Nəfsani bir şey qalmayıb. Bəli. Əl-axizu li qədihi bin əmsihi. Dünənni sabahına fəda elədi. Yəni, belə deyək də, sabahı fikirləşdi. Dünyasını axirətinə fəda elədi. Sonra deyir, əl-fadiləh, özünü fəda elədi ona. Mükəmməl söz. Əl-vaqi sa'i eləyhi, sipər oldu. Yəni, Hüseynin yolunda Əbəlfəz əleyhissalam sipər idi. Bu, bizim əvvəldə Seydağa ki, mövzu açdı. Bu cür fəda, belə deyək, mənəvi dəyərlərin üstün tutulması Əbəlfəz ağanın ziyarətnaməsində də bu görünür. Və Axund da buyurdu ki, onlarla birgə olmaq. Mən bir dənə Qurandan qısa bir dənə söz deyirəm, bir alimin bir sözünü deyirəm. Bir məqam var, buna deyirlər, buyur, tabi olun da, in kuntum tuhibbunallah fəttəbiuni yuhbibkumullah. Deyir, əgər istəyirsinizsə Allahı sevəsiniz, onu Peyğəmbərə itaət edin, arxasıca gəlin. Bir alim buyurdu, bundan da böyük bir məqam var. Burada yolun yarısıdır, hamısı deyil. Bir məqam da var, insan bir çatır ki, buyurur Muhammedun Resulullah və ləzinə mə'hu. Onunla birgə olmaq. Kunu mə'əs sadiqin. Məiyyət məqamı var. Məiyyət məqamında sən gəlmişsən, bir yere çatmışsan ki, daha sənə baxanda Əbəlfəz yola düşür. Onların rənginə boyanmışsan, onların iyi səndən gəlir. Sən, ona görə hədislərdə var ki, insan gəlir... Bayaq ki, söhbətdə Quranın yazısına o əl vurmaq məsələsi də hər tərəfli bunu əhatə eləyir, müqəddəs eləyir. Bəli, bir yerə gəlib çatıb ki, dahi bəşər, Ribbiyyun sözü var Quranda, mövzumuz düzdür o deyil, Ribbilər. Ribbinin də deyil bir mənası budur ki, bir əli xəlqdədir, bir əli imamdadır da. Yəni, tutur bunun əlindən verir imamın əlinə əlini. Yəni, məiyyət də budur. Hətta Səlmanu minna sözündə məiyyətlə əlaqələndirlər. Səlmanu minna nə zaman insan əhl-i beytdən olur? O zaman ki, məiyyət məqamına yetişir. Əhl-i beytdən o 5 dənədən söhbət gedir. 5 bəllidir, yutəhirəkum, təthira bəlli. Amma bir yol var. İnsan o yoldan gedə bilər. Yaxşı, o yol da nədir? Buyurur ki, insan başlayır o buyruqlara ki, icra eləyə, gəlir çatır o məiyyət məqamına çatır. Yəni, bir mərtəbədə onlarla məiyyət təşkil edir. İndi onların ali mərtəbələri var öz yerində. Bir mərtəbədə... Həsuna ulaikə rəfiqa. Rəfiq olursa. Şovq əhlinə qurb oldu hasil, dəryasına qətrə oldu vasil. Həsən.
Əs-Səlmanu minna əhləl beyt. Amma Əhl-i Beytdən olmasa da əziz peyğəmbərimiz Salmana sən də bizlərdənsən deyir. Bunu Eynən həmən bənzətmək şeydə olar da. bioloji oğluna Nuhun oğluna deyir sənin oğlun deyil. Bəli. Bəli. Amma nə bilim Salman Farsiyə deyir ki, biz Əhl-i İndi daha Beytdən. zərifi, hacı, daha zərifi, daha lətfi bilirsiniz nədir? Peyğəmbər sallallahu öz əmisi, qanından Hə. ərəb olan Əbu Ləhəbə dedi Təbbət yeda bilir. get, Fars Salman, Bizanslı Suheyb, Həbəşistanlı Bilal Bilal. dedi sən gəl. Bəli. Mənəvi dəyərlər burada öz göstərir. Bir də bir məsələni də deyim, siz Dedi. davam eləyin. Hacı danışır. İmam Hüseyin ağa Kərbəlaya deyəndə buyurur ki, mən kana bazilən muhcətəhu fina. Kim öz canını bizə görə fəda eləmək əhsən. istəyirsə, Allaha görə yox. O məsələ bu deyir. Yəni baba, biz əsas artıq fi məsələ budur. səbilillahıq. Biz artıq Allahın yolu yox. Bir o 72 nəfər Allah yolunda ölür. Hələ şey yox deyə. Birbaşa imamın yolunda ölürlər onlar. Birbaşa imamın yolunda. Bu da hələ onu göstərir ki, onun yolunda ölmək Allahın Allahın yolunda yolu buradan ölmək. keçər. Dərib də, yəni onların daha Bəli. öz şəxsi ambisiya yoxdur axı. Vəllezina cahadu fina. Bəli. Ayədə belədir. Bu ayəni onu da qoyanda bununla elə Bəli. tamamlayır bir-birini. Əbülfəz əleyhissalam o istiqamətdə araşdırılsa Aşura günü onun hərəkətləri. Hə, elə bil ki, İmam Hüseyin əleyhissalam bunun işığıdır da. Yəni neyniyim? Mayak. Dayanıb baxır ona. Hətta cənnəti göstərəndə yenə baxır İmam Hüseynə. Hə, Hüseyn vəssalam qalan şeylər sonradır. Bu mərifətin böyüklüyündəndir də. Böyük. Digərləri gedəcəkləri yeri müşahidə elədilər ki, şəhid oldular. Amma Əbülfəzl Abbası deyir ki, yəni mənim ora baxmağa ehtiyac yoxdur, elə sənə baxıram, bilirəm də. Sənə baxıram, bilirəm. İcazə versinizsə bu sözə uyğun. Bəli. Əhl-i Beyt sözü ki var, əhl sözü tərcümədə Adabul Fəna'il Müqərrəbində ustad gətirir, deyir ki, əhl sözünün mənası ünsiyyət qurmaqdır. Əhl, yəni ünsiyyət Mənus qurmaq. olmaq. Yəni sən gələk o imamla ünsiyyət qurasan, onun qəlbi ilə ünsiyyət qurasan, onun zehniyyəti ilə Naəhl olmayasan da. Bəli, ona naəhl olmayasan da, çünki Həm bəziləri əqidə olasan, naəhldir. həm fikir məhrəm olasan, Xələfə məhrəm olasan. xəlfun min ba'dihim. Bəli. Quranda bir ayə var, Əda. xəlf sözü. Xəlf qomuna demək yoxdur. Bir var xələf, yaxşıya deyirlər. Xəlf pisə deyirlər. Xələf yaxşıya deyirlər. Filan kəs naxələfdir. Natəmiz. Yəni xələf deyil də pisdir. Xəlf pisə deyirlər, xələf yaxşıya deyirlər. Xəlf. Xəlf ona deyirlər ki, Seyid demişkən də naəhldir. Yəni ünsiyyət qurmayıb onların əqidəsi ilə, hədəfləri ilə, yolları ilə, qəlbləri ilə. Ona görə Nuhun oğluna deyir, leysə min əhlikə. Fizioloji balandır, amma əhlin də oraq, sənə ünsiyyət qura bilmədi bu bala. Niyə? İnnəhu əməlun qeyri salih. Onun əməlini sənin əməlinə dəxli yoxdur. Və Nuh əleyhissalama da o qədər əziz idi Allahın dediyi. Üzr istədi Allahdan. Ki, mən fizioloji, biyoloji olaraq mən bunu sevməməliydim, üzr istəyirəm səndən. Allah deyir ki, mən sənə muizə edirəm ki, cahillərdən olma. Nuh əleyhissalam sonra başa düşür, zərrə qədər demir ki, düz deyirsən, amma yoxdur elə bir şey. Yəni ki, başa düşdüm. Yəni, onların fiziologiyasına təsir edir, biyoloji. Niyə? Çünki onun, Resulullah sallallahu aleyhi və səlləm var, deyir ki, ya Əli, mənim necə ətimə qanıma iman hopub, sənin də ət və qanı və iman hopub. Əti və qanıva deyir, ruhuva demir. Yəni, bütün vücudları, ambisiyaları, maraqları olub ilahi dəyərlər. Konkret. Bir söz var, mən bir şey demək istəyirəm. İndən axırda ayə deyərəm. Baxın, bu üç məsumun, İmam Hüseyin Əsəlamın, Əbülfəz əleyhissalam, Əbülfəz əleyhissalam da məsumdur, amma onlar qədər məsum deyil. Və İmam Zeynəbin əleyhissalamın həyatındakı namazın önəmi, ilahi dəyərlərin önündə, mən bunu niyə gətirdim burada? Praktiki bir şey istəyiz toxunasında. Tək o yox, həm də nəyə görə? Biz elə bilirik ki, namazdan çox danışırıqsa, daha çox önəmli deyil. Dedi, qardaş, namaz o qədər aktualdır, o qədər önəmlidir. Əhl-i Beytin, Peyğəmbərlərin, Qurani Kərimin
Nəhcül Bəlağənin, canım sizə desin, dini müharibələrin harasına baxırsan, bir dənə parıldayan nöqtə var. O da namazdır. İmam Hüseyin ağa namaza görə bir gecə möhlət alır. O cür həssas hadisədə. Zeynəl Abidin əleyhissalam namaza duranda deyirlər ki, ağa niyə bu qədər qorxursan, nə olub sənə? İmam buyurdu, getdim Allahla danışmağa. Hətta yazırlar ki, dəfələrlə imam dizinin, alnının qabarlarını kəsirdi, atırdı ki, o qədər səzdə, ibadət. Rasulullah sallallahu aleyhi və aleyhdən var ki, gəldə gördülər ki, cəmaat namazına gəlməyib. Dizində taqət qalmayıb artıq, neçə gündə yemək tapmır yeməyə. Yoxsa namazı tərk etmək yox idi da, cəmaat namazını. Yəni, bunların həyatına baxırsan, namaz qədər əhəmiyyətli ikinci şey yoxdur. Namaz qədər mühüm, dəyərli ikinci şey yoxdur. Namaz bunların həyatında mayaqdır. Namaz bunların həyatıdır. İmam Hüseyin s.ə.v nə buyurur Kərbəlada? İnni lə uhibbus səlah. Heç yeri deyil. Heç Kərbəlada mübarizə gedir, haqq-batıl mübarizəsi. Mən namazı çox sevirəm. Sevirəm namazı. Peyğəmbər s.ə.v dünyada gözən nə buyurdu? Allah mənim gözümün işığını namazda qoyub. Bir Həzrəti Zəhra salamları haqqında var bu, Qurdatəyn. Bir də namaz haqqında Rasulullah sallallahu aleyhi ve sellem var. Əli aleyhissalam müharibənin ortasında gör ki, günəşə baxırdı. Ya əmr-el-mömin, günəşə niyə baxırsınız? Göyə niyə baxırsınız? Deyir, görüm namaz olub ya yox. Yahya aleyhissalam deyir ki, şeytana ki, sənin məndə ümidim var, umacağım var. Deyir, hə, biraz axşamlar bir balaca çox yeyirsən yeməyi. Namazı narahat qılırsan, ama mənim ürəyimə yaxşı gəlir. Allah. Yahya aleyhissalam deyir, bir daha mən tox qarnına yemək yemərəm. Yəni, namaz. Axşam yemərəm. Axşam, hə. O hacı deyir, xələfə min ba'dihim xalfun. Onlardan sonra bir pis ardıcılları gəldi. İlk növbədə əda'us salat. Demir, namaz qılmadılar. Namazı zay elədilər, Allah buyurur. Hörmətdən saldılar. Ölmək o qədər çətin deyil, nəinki ölümü gözləmək. Qəbul edirik də bunu da. Ölmək hələ bir-iki getdin də, o gözləmək var ha. O ölüm hökmü alanları dilləndirirlər. Deyir, hər dəfə ayaq səsi gələndə ölüb dirilirdi ki, hə, bizi indi öldürəcəklər. Ölümü gözləmək çətindir. Kim olsa bilir ki, bugün şəhid olacaq. Hə, yox eləyərdən, nə eləyirsə eləyə, qutaraya gedək. Amma Əbəlfəzl Abbası göndərir, bir gün vaxt al, bir gecə vaxt al. Niyə? Özü də açıqlama verir. Namaz qılacağım, Quran oxuyacağım, istiğfar eləyəcəyəm, zikr eləyəcəyəm. Bu namazda bu nə qədər zövq alır ki, namazdan. Ki, bu boyda məsələni, bu həssas məsələni biraz da uzadır. Başqası olsa deyək ki, hə, baş deyir. Onların tərəfdarları da Hücr ibn Ədi əleyhir rəhməni şəhid eləyəndə dedi, şirkət icazə ver, namaz qılın. Cəllat dedi, yaxşı qıl. Xeyli çəkdi bunun şirkət namazı. Dedi, qorxursan. Dedi, mən deyişdirmişdim, Əli şiələri qorxmaz olur. Ölümdən qorxmur. Sən nə yaman qorxaq imişsən? Dedi, niyə? Dedi, sən bu qədər ölümün qorxusundan biraz da çox nəfəs alasan deyə bu qədər şirkət namazı uzatdın. Hücr əleyhir rəhmə dedi ki, sən məni tanımırsan. Məni tanıyanlardan soruş, mən ömrümdə bu qədər qısa namaz qılmamışam. Allahu Ekber. Ömrümdə. Təsəvvür elə namaz elə bir şeydir. Yeganə şeydir namaz. Başlayandan Əssalamu aleykum və rəhmətullah və bərəkatuhə qədər Allah Teala rəhmət nəzəri ilə baxır. Və adam fikirləşər ki, namazı tez qurtarım. Yəni, Allah rəhmət nəzərini tez çəksin üstündən. Nə vəziyyətdir? Namaz həyatın bax, siz fikir verin, bu sözləri danışırıq, ha. Görün, namaz qılanın yanında danışanda daha adam doğma danışır, rahat danışır, namaz qılmayan yanında. Namaz qılanın yanında. Namaz qılmaq, yəni namaz qılmağı başqa şey üçün baxmaq lazım deyil. Namaz qılandır, belədir. Amma, qardaş, namaz qılmaq yemək kimi bir şeydir insan həyatı üçün. Ondan da önəmlidir. Yemək yeməsən uzaq başa öləcəksən. Namaz qılmasan əbədi bədbəxtçiliyi var. O qədər əhəmiyyətlidir. Allah qanım. Yəni, bu sözlər namazı diqqət eləmək, evdə, balalarımıza, qohum əqrabaya, bu da çox mühüm. Bu da mənəvi bir dəyərlərin qorunmasıdır da. Allah öz kömək olsun.